Dəyərli izləyicilər, yeni bir mənzilin çıxdı satışa Xırdalan şəhərində, Abşeron City Elit Yaşayış Kompleksində, Heydər Parkı ilə üzbəüz yerləşən kompleksdir. Qonaq otağından təqdimata başladıq. Bir otaqdan iki otağa təmir edilmiş mənzildir. Mətbəx şəbəkə tipli qurulmuşdur. Mətbəx mebeli qurmaq üçün yer nəzərdə alınmışdı. Mətbəxin döşəməsi istipoldur. Mənzildə isti sistemi kombidir. Kombi seti mətbəxdə yığılmışdı. Ümumi sahə 61 kvadratdan ibarətdir. Yeni təmir edilib, təmirdən sonra yaşayış olmayıb. Bütün kommunallar mənzildə mövcuddur. Bura giriş hissəmizdir. Sağ tərəfdə qardırop yığmaq üçün əlverişli bir sahə var. Bura mənzilimizin sanitar qovşağıdır. Tam təchizatlıdır, asma tavandır, isti döşəmədir, aksesuarlar qurulu şəkildədir, duş kabinəsi üçün yer nəzərdə alınmışdır. Burası mənzilimizin yataq otağı. Hazır bir mənzildir. Alıb yaşamaq da, kirayə verməyə də əlverişli bir təklifdir. Ətraflı məlumat almaq üçün 077 393 77 37 nömrəsi ilə əlaqə saxlayaraq mənzil haqqında daha ətraflı məlumat ala bilərsiniz. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.